Eldəniz Ömərə Vüqar bəy, dediyiniz bu iş Tərtər cinayətinin üstdən biri qədər olar sizcə? Tərtər cinayətini hər hansı bir işlə müqayisə eləmək elə bir ki, ayla çayı müqayisə eləməkdir. Fikrim çatır, Tərtər tamam başqa bir şey. Tərtər alnımıza vurulan bir ləkədir. O da cinayət baş verməyib. Orada bu xalqın adına ləkə vurulub. Cinayət baş verəndə cinayətkar cəzalandırılır, məsələ qutarır. Amma ləkə elə bir şeydir ki, görürsən, biri deyir ki, niyə getdin filan kəsi öldürdün? Deyir, çünki alnıma ləkə vurmuşdu, alnımı ləkəsini təmizlədim. Yəni, ləkəni təmizləmək üçün mütləq öldürmək lazımdır. Bu cür şeydir. Mən demirəm, bu gündən biz öldürək. Amma Tərtər hadisəsi bu günlərim Azərbaycan xalqının alnına vurulan bir ləkədir. Bu xalq bunu hələ anlamır. Bu xalq hələ bunu anlamır. Azərbaycan kişisinin, Azərbaycan hərbiçinin zorlandığı, namusuna sataşıldığı bir faciədir, Tərtər faciəsi. Azərbaycan kişisini qadınını yox, ha, kişisinin namusuna sataşılıbdır. Bundan böyük ləkə ola bilməz ya Azərbaycan xalqına. Bəlkə də Qarabağ müharibəsi ilə ermənilərin bizim 7 rayonu işğal eləməsi ilə belə bunu müqayisə edə bilməzsən sən. O qədər ağır bir faciədir ki, bu faciə. Bunu heç nə ilə müqayisə eləmək mümkün deyil. Bunu atlatmaq da mümkün deyil. Bu ləkənin təmizlənməsi üçün mən ölüm hökmü demirəm. Prosesin başında duranların hamısına ömürlük verilməlidir. Ömürlük qapalı həbsxanada dəli olana qədər saxlamaq lazımdır orada. Ölənə qədər adamda qalmalıdır həbsxanada. Bəlkə-bəlkə onda heç olmasa az da olsa bir adam rahatlıq tapa. Əksi halda bu ləkə bizim alnımızda əbədiyyən qalacaq. Xan-xan yazır ki, yesinlər, halalları olsun, yeməyin payını yerlər, üstündən də bahalı bir armudun istəkandan çay içərlər. Hə, Lənkəranın yaxşı bahalı çayları var. Düz deyirsən, qardaş, yeməyənin malını yerlər. Ayda yazır ki, ağamalının qızını qovdular, amma qutudan o çıxdı. Bu da söhbət bayaq qeyd elədim, bir daha yekunda təkrarlayıram. Tənzilə Rüstəm xanının deməli, namizədliyinin ləğv olunması klanlar arasında gedən mübarizədən doğan nəticədir. Yoxsa burada kimsə mübarizə apardı, orada nə bilim çıxdı televizora, yaxud da efirlərdən danışdı, yaxud da kim kimə şillə atdı, nə nədi, buna görə məntəqə ləğv olundu, dairə ləğv olundu, elə şey yoxdur. Bura Azərbaycandır. Sağ olsun Sabunçur oyunun icra başçısı Adil Vəliyev əvvəl Zeynallı məhkəməsində dedi ki, bura Azərbaycandır. Siz nə danışdınız? Qudrət bəy yazır ki, Vüqar bəy seçki dairəsində 7000 yap üzvü var. Yapın namizədinə 7000 yap üzvü var, yapın namizədinə 70 avtobus müxalifətin namizədinə 21000 səs yazıblar. Bunlar özlərini də ifşa etdilər. Əskəri, itən əskərdən hələ bir xəbər yoxdur, Ceyhun ağayı. Hələ ki, bir xəbər yoxdur. Vüqar bəy, axır zamanlar başım qarışıqdır. Ona görə kanalları izləyə bilmədim. Sizin bölgədə seçkilərlə əlaqədar nə oldu? Bizim bölgədə deyəndə ki, bölgə bilmək, haranı tutursunuz. Mənim namizədli verəcəyim ki, yer var idi, nizami 25 tarih 2-ci seçki dairəsi. Oradan baş nazirimizin mavini Əli müəllim Əhmədov seçildi, seçdirildi. Sağ olsun. Baş nazirin mavini kimi səlahiyyətləri az olduğuna görə indi də deputat səlahiyyətlərini mənimsədi ki, bəlkə o da bu xalqa bir xeyir verə. Nahid Kazım o yazır ki, Əli bəy Hüseynzadənin Xəlirzanın görü çatlayacaq görəndə günah salyandan deputat seçilib. Təəssüf. Oldu dostlar. Sağ olun. Sağollaşıram sizlə. Bəyənməni paylaşmağı unutmayaq.